25 mülki Azərbaycanlarnı qətləyə yetirmiş hərbi cinayətkar Vaqif Xaçaturyanın saxlanması və bunun müqabilində Ermənistanın rəsmi, ictimai, media qurumlarının etirazı dövlət səviyyəsində hərbi cinayətlərə dəstək və haqq qazandırmaqdan başqa bir şey deyil. Bu sözləri özünün Twitter səhifəsində Azərbaycan prezidentinin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Hacıyev yazıb. Hikmət Əciyev əlavə edib ki, hərbi cinayətkar Vaqif Xaçətryan insan qaçaqmalçılığını həyata keçirmək üçün beynəlxalq Qırmızı Xaç Komitəsinin tibbi evakuasiyasından istifadə etməyə çalışıb. Qeyd edəliyik ki, Vaqif Xaçətryan 1991-ci ildə Xocalı rayonunun Meşəli kəndində Azərbaycan milliyyətindən olan şəxsləri soyqırıma məruz qoyub.